Ali məktəblərə bu ilki tələbə qəbulu qaydaları açıqlanıb. Bu ildə qəbul imtihanları iki mərhələdə keçiriləcək və birinci mərhələ üçün sənəd qəbulu bugündən 17 mart tarixinə kimi davam edəcək. Tələbə olmaq istəyən abituriyentlər Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytına daxil olaraq elektron ərizələrini təsdiq etməlidirlər. İmtihanların isə 21 mayda 3-cü qrup, 22 mayda 2-ci qrup, 4-5 iyunda 1-ci qrup və 5 iyunda 4-cü qrup üzrə keçirilməsi nəzərdə tutulub. Bu il ötən ilki ildən fərqli olaraq bilirsiniz Dövlət İmtihan Mərkəzi tərəfindən 2022-ci ildə keçiriləcək bütün qəbul və buraxılış imtahanların vaxtları Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytında yerləşdirilmişdir. Belə ki Respublikanın ali təhsil müəssisələrinə və tam orta təhsil bazasının orta ixtisas təhsil müəssisələrinə Dövlət İmtihan Mərkəzi tərəfindən mart ayının 4-dən mart ayının 17-sinə dək sənəd qəbulu həyata keçiriləcəkdir. Bunun üçün istər əvvəlki ilin məzunları, istərsə də cari ilin məzunların hər biri sənəd verən abituriyentlər bu müddətdə qeydiyyatdan keçməlidir. Həmçinin qeydiyyatla bərabər martın 5-dən etibarən 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları da keçiriləcək. Burada da abituriyentlər ümumilikdə 85 sualı cavablandırmalıdırlar. 11-ci sinifdə təhsil alan şagirdlər üçün artıq mart ayının 5-6-sı və 12-13-ü qrafika uyğun olaraq, bölgə qrafiklarına uyğun olaraq buraxılış imtahanı həyata keçiriləcəkdir. Belə ki, buraxılış imtahanlarının mart ayının 5-i və 6-sında Gəncə şəhərində keçiriləcək buraxılış imtahanları və digər bölgələr üzrə qrafika verilmiş buraxılış imtahanlarının buraxılış vərəqələri Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytında yerləşdirilir. Hər bir məktəb təhsil müəssisəsinin rəhbərləri və şagirdlər buraxılış imtahanları ilə bağlı vaxtlarının və onların buraxılış vərəqələrini artıq əldə ediblər və bununla bağlı məlumatlar var ki, hansı uşaqlar hansı məktəblərdə imtahanda iştirak edəcəklər. Abituriyentlər imtahan binalarına vaxtında və lazım olan sənədlərlə birlikdə yaxınlaşmalı və imtahan qaydalarına tam əməl etməlidirlər. Şəxsiyyət vəsiqəsidir, imtahana buraxılış vərəqəsidir və eləcə də bilirsiniz ki, artıq bir neçə ildir ki, pandemi ilə bağlı hər bir şagirdə Dövlət İmtihan Mərkəzi tərəfindən onlara sağlamlıq bəyannaməsi ilə bağlı bəyannamə eyni vaxtda buraxılış vərəqəsi ilə çap edirlər. Həmin şagirdlər və istərsə də ali təhsil müəssisəsinə sənəd verib ali təhsil müəssisəsinə qəbul imtahanda iştirak edəcək abituriyentlər və namizədlər həmin buraxılış vərəqəsi ilə bərabər bəyannaməni də çap edib özləri ilə imtahana gələn gün yəqin ki, həmin müddətdə onlar bəyannaməni qoyub həmin tarixi qeyd edirlər. Hansısa bir sənəd çatışmamalıqda onlar imtahan binasına buraxılmır. Keçən ilki ildə Gəncə şəhərində keçiriləcək istər buraxılış, istər qəbul imtahanlarında 12 nəfərdən artıq abituriyentdə və şagirddə mobil telefonlar aşkarlanmışdır və onların nəticələri ləğv olunmuşdur və heç bir qəbul imtahanının ixtisas seçiminə buraxılmamışdır. Ali təhsil müəssisələrinə və tam orta təhsil bazasından orta ixtisas təhsili müəssisələrinə ərizələrin qəbulu üçün son tarix 17 martdır. Bu prosesdə həm cari ilin, həm də əvvəlki illərin məzunları iştirak edə bilərlər. Ayşə Rızayeva, İlgün İsaoğlu, Gəncə.